mektebilleri, ömrümün en şirin duygu kaygısız günleri, her anı bir ömre beraber sevimli günleri, en temiz arzu günleri. Mektebe esin olunan en güzel, en böyle saf mahnılardan biridir. Bu mahnını bu yakınlarda ben eminim ki mezunlar da okuyacak. Ama görürsen onu ne cür okuyacaklar? Evde yoxsa son zeng tədbirində? Bildiyiniz kimi pandemiya səbəbiylə ötən il son zeng tədbiri baş tutmadı. Amma bu il, gəlin baxaq, demək 2020-2021-ci il tədris mövsümündə məzun olan uşaqların yeni etmələrin sayı 86 min nəfər olacaq. Onlar yeni həyata qədəm qoyurlar. Onlar yeni motivasiya ilə bu yeni həyata daxil olmaq istəyirlər. Görəsən, icazə veriləcəkmi bu pandemiya şəraitində və yaxud tutaq ki, karantin qaydalarının bir qədər yumşaldığı şəraitdə mütəxəssislər nə düşünür bu haqda? Bununla tanış olaq. Birinci sinifi bitirən hər kəs kimi Fatimənin də doğma təhsil ocağında 80 nömrəli tam orta məktəbdə keçirəcəyi son günlə bağlı xəyalları vardı, hələ də var. Koronavirus pandemiyası səbəbindən ötən tədris ilində ənənəvi məzun günü keçirilməli. Şagirdlər üçün ilk dəfə virtual son zəng çalındı. Dərs ili başlayandan biz dərslərimizi onlayn formada davam etdirmişik. Demək olar ki, müəllim və sinif yoldaşlarımızla üzbəyüz olaraq görüşə bilməmişik. Onlar üçün nə qədər darıxdığımızı sözlərlə ifadə etmək mümkün olmaz məncə. Neçə ildir ki, arzusunda olduğumuz son zəngin keçirilməsində sayılı günlər qalıb. Keçən il sərt karantin rejimində olduğumuz üçün son zəng onlayn formada keçirildi. Biz şagirdlər indiki pandemiya şəraitinin yumşaldılmasını nəzərə alaraq, az kütlə ilə olsa belə son zəngin keçirilməsini arzu etdik. Hazır ki vəziyyətdə açıq havada son zəngin qeyd edilməsi təklif olunsa da hələlik bununla bağlı rəsmi açıqlama verilməyib. Təhsil eksperti Kamran Əsadov deyir ki, 2020-2021-ci tədris ilində ölkəmizdə 4447 orta məktəbdən 86 min şagird məzun olacaq və onlara yazmağı, oxumağı öyrədən müəllimlərlə vida mərasiminin keçirilməsi yaxşı olardı. Amma hesab edirəm ki, bu il təbii ki, müəyyən qaydalar çərçivəsində son zəng tədbirləri keçiriləcəkdir. Buna əsas verən səbəblərdən biri biz bilirik ki, 2021-ci ilin fevral ayının 1-dən itibarən orta təhsil məktəblərində tədris prosesi təşkil edilir və 1-ci sinifdən 9-cu sinifə qədər bizim 1,5 milyona yaxın şagirdimiz orta təhsil məktəblərimizdə tədris prosesinin iştirakçısıdır. Yəni, məktəblərə hər hansı bir daxil olmaqla bağlı məhdudiyyətlər yoxdur. İkinci vacib tərəf isə hal-hazırda, yəni bu il orta təhsil məktəblərini bitirəcək 86 minə yaxın bizim şagirdimiz 1 il 4 aydan çoxdur ki, məktəbdən kənara düşüb. Digər tərəfdən orta ümumi təhsil məktəblərinə pulsuz olaraq paylanılan kitabların toplanması tələbi var. 11-ci sinif şagirdlərinin il boyu istifadə etdikləri dərsliklər məktəbə təhvil verilməlidir. Hesab edirəm ki, biz dünya təcrübəsinə uyğun olaraq 14 iyunda son zəngi məktəblərə təşkil edə bilərik. Bu zaman yalnız məktəbdə 1-ci sinifi bitirəcək şagirdlər və 11-ci sinifdə oxuyacaq şəxslər və onların valideynləri yalnız iştirak edə bilərlər. Hal-hazırda bizim orta təhsil məktəblərimizdə qeyd etdiyimiz kimi 1-ci sinifdən 9-cu sinifə qədər təbii ki, qaydalar çərçivəsində şagirdlər məktəblərə gəlirlər. Hesab edirəm ki, eyni qaydada, yəni artıq məktəblər şagirdlərin üzünə açılıbdır və 1-ci və 11-ci sinif şagirdlərinin iştirakı ilə ara məsafə gözləməklə son zəng tədbirləri mütləq olaraq keçirilməlidir. Çünki bu 11-ci sinif şagirdlərinin həyatında bir dəfə olacaq bir hadisədir. Evladının son zəng mərasimində iştirak etmək hər bir valideynin arzusudur. 11-cilər də ümid edirlər ki, bu il ötən ildən fərqli olaraq ənənəvi formada məktəbləri, müəllimləri ilə sağollaşa biləcəklər. Bilurə Mikayılı, Şövqi Əzizov, Tele Səhər.